İsmiyev Zeynal Mustafaoğlu 2 iyul 2005-ci ildə Lənkəran rayonunda anadan olub. Qəhrəman igid Zeynal ailəsi ilə birlikdə Bakı şəhərində yaşayıb. Zeynal Xətai rayon 263 nömrəli tam orta məktəbi bitirdikdən sonra Bakı Biznes və Korporasiya Kollecinin turizm işinin təşkili ixtisası üzrə təhsil alıb. Zeynal aldığı təhsili yarıda qoyaraq hərbi xidmətə yollanır. Azərbaycan Silahlı Qüvvələrinin əskəri İsmiyev Zeynal Mustafaoğlu Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən 20 sentyabr 2023-cü il tarixində həyata keçirilmiş uğurlu lokal antiterror əməliyyatları zamanı gedən döyüşlərdə Xocavənd rayonunda şəhidlik zirvəsinə ucalır. 2 ayın əskəri olan şəhid İsmiyev Zeynal Mustafaoğlu antiterror əməliyyatında şəhid olan 193 əskər arasında ən az yaşlısı idi. Şəhidimiz Zeynal İsmiyev Mustafaoğlu Suraxanı rayonundakı Dədə Qorqud Şəhidlər Xiyabanında dəfn olunub. Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq, şücaət və mərdlik göstərmiş, öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqlənmiş, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu İsmiyev Zeynal Mustafaoğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamına əsasən Vətən uğrunda medalı ilə və 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif edilib. Mən Töhfə Məmməd qızı şəhidimizin anası Vüsalə xanımın istəyi ilə yazdığım şeiri şəhidimiz Zeynalın əziz xatirəsinə ithaf edirəm. Bütün şəhid doğmalarına Allahdan səbir diləyirəm və bütün şəhidlərimizin ruhu şad olsun deyirəm. Vətən harayladı, çağırdı səni. Gedişin o gediş oldu ay oğul. Tək qoydun atanı, bacını, məni. Geri qayıtmadın igid Zeynalım. Evimizdə hələ körbə səsim var. Sinəmdə süd qoxuyan nəfəsim var. Masum üzün, qara qaşın, gözün var. Baxışına doymadım körpə Zeynalım. Səni basmadım doyunca bağrıma. Oğul payım məlhəm idin ruhuma. Bükülüb gəldin vətən bayrağına, sən nə tez böyüdün şəhid Zeynalım. Özün getdin bir nişanən qalmadı. Həsrətindən bağrım başı çatladı. Oğlum, sənsiz yaşamağıma səbəb qalmadı. Yaralı ürəyim, şəhid Zeynalım. Anam qurban tökülən al qanına. Laylay deyirəm soyuq torpağına. Adını yazıblar məzar daşına. 2 ayın əskəri, şəhid Zeynalım. Adını yazıblar məzar daşına. Qəhrəman igidim, şəhid Zeynalım. Qəhrəman igidim, şəhid Zeynalım.